İndi isə əziz xalqımın səbirsizliklə gözlədiyi bizim yaşayış məntəqələrinin azad edilməsi haqqında məlumatı böyük qürur hissi ilə çatdırıram. Füzuli rayonu, azad edilmiş kəndlərin adları, Dörd Çinar, Kürdlər, Yuxarı Əbdürrəhmanlı, Qarğa Bazar, Aşağı Veysəlli, Yuxarı Aybasanlı, Cəbrayıl rayonu, kəndlər, azad edilib. Sarapşa, Həsən Qaydı, Füğanlı, İmam Bağı, Daş Veysəlli, Ağtəpə, Yar Əhmədli, Xocavənd rayonu, azad edilmiş yaşayış məntəqələrinin siyahısını çatdırıram. Ağcəkənd, Mülküdərə, Daşbaşı, Günəşli, bu Günəşli kəndinin keçmiş adı Noraşın idi. Vəng, bu kəndə yeni Azərbaycan adı verirəm, bundan sonra Vəng kəndi Çınarlı kəndi adlandırılsın. Adı mübarək olsun. Zəngilan rayonu, Şanlı Azərbaycan ordusu Zəngilan rayon ərazisinə də daxil edilib, giribdir və yaşayış məntəqələrinin azad edilməsi təmin edilibdir. Zəngilan rayonu ərazisində yerləşən yaşayış məntəqələrinin adlarını çəkirəm. Havalı kəndi, Zərnəli kəndi, Məmməd Bəyli kəndi, Həkari kəndi, Şərifan kəndi, Muğanlı kəndi və Zəngilan şəhəri. Zəngilan bizimdir, Qarabağ bizimdir. Əziz xalqım, əziz zəngilanlar, füzulilər, Xocavəndlilər, Cəbrayıllar və digər işğal edilmiş rayonların sakinləri, biz öz missiyamızı yerinə yetiririk. Düşmənə layiqli cavab veririk. Düşməni cəzalandırırıq. Düşman bizim qarşımızda acizdir. Düşmanın belini qırırıq, qıracağıq. Qarabağ bizimdir, yaşasın Azərbaycan, eşq olsun Azərbaycan xalqına.